Qrip əleyhinə toxuma çiplərinə 7,1 milyon dollar ayrılıb. Dərmanların hazırlanmasına dəstək olacaq. Toxuma çipləri tənəffüs xəstəlikləri ilə bağlı tədqiqatları klinik praktikaya çevirməyə kömək edir. Bu açıqlamanı Rocher Universitetinin biotibbi mühəndislik və biokimya, biofizika, optika və materialşünaslıq üzrə təyinatlı dermatologiya professoru Benjamin Miller verib. Elm adamları qrip kimi tənəffüs xəstəlikləri ilə əlaqəli beynin nevroloji simptomlarını anlamaq və müalicə etmək üçün qabaqcıl vasitələr hazırlayır. Amerika Birləşmiş Ştatlarının Səhiyyə və İnsan Xidmətləri Departamentinin nəzdində Strateji Hazırlıq və Cavab Administrasiyasının bir hissəsi olan Biotibbi Qabaqcıl Tədqiqat və İnkişaf İdarəsi Rocher Universitetinin tədqiqatçıları ilə tənəffüs xəstəliklərinin beyinə təsirini modelləşdirmək və simptomların qarşısının alınması, eyni zamanda müalicəsi üçün terapevtik dərmanların sınaqdan keçirilməsi texnologiyasını inkişaf etdirmək məqsədi ilə 3 illik müqavilə imzalayıb. Tədqiqat üçün 7,1 milyon dollar ayrılıb. Layihədə in vitro infeksiya və müalicənin modelləşdirilməsi üçün mikrofizioloji sistemlərdən insan hüceyrələrinin 3D şəbəkələrini dəstəkləyən, həmçinin toxuma çipləri kimi tanınan ultranazik membranları olan kiçik çiplərdən istifadə olunacaq. Bu toxuma çiplərinə insan ağciyər və beyin toxumasının modelləri daxil olacaq. Professor Benjamin Miller bildirib ki, bu üsul daha mürəkkəb insan sistemlərini hədəf alaraq xəstəliyin modelləşdirilməsinə və dərmanların inkişafına başlamaq üçün innovativ addımdır.